Şagirdler, bizim bugünkü dərsimiz ədədi ardıcıllıqlar və silsilələr mövzusu olacaq və biz bugün bu testlərin həllinə baxacağıq. Birinci sualda x-in bərabərdir 3 bölünsün mənfi 1 üstü n ardıcıllığının 9-cu həddini tapın. Əgər bizə n-ci həddin düsturu verilirsə, biz neçənci həddi tapmaq istəyiriksə, həmin həddin nömrəsini düsturda yerinə qoymaqla istədiyimiz həddin qiymətini tapa bilərik. Məsələn, bizə verilmiş ardıcıllığın n-ci həddinin düsturu bu şəkildədir. Mən 9-cu həddin qiymətini tapmaq istəyirəmsə, n-in yerinə gətirib 9 yazmalıyım. Onda 3 bölünsün, mənfi 1 üstü 9 nəyə bərabərdir? Bilirəm ki, mənfi ədədin tək dərəcədən qüvvəti ilə mənfi ədəddir. 3-ü də mənfi 1-ə böləndə cavab eləyəcək mənfi 3. Deməli, burada alacaq nə variantı? B variantı. Eyni qaydada ikincini. Burada isə 5-ci həddi istəyir. Deməli, mən n-in yerinə 5 qoymaqla 5-ci həddin düsturunu tapa bilərəm. 3-cü sual. Yenə də bizə n-ci həddin düsturu verilib, a, n bərabərdir, bu şəkildədir və ardıcılığın ilk 3 həddinin cəmini tapmaq tələb edir. Bunun üçün nə etməliyik? A, n bərabərdir, nəyə? 2 çıxılsın, n bölünsün, 2, n. Ardıcılığın ilk 3 həddinin cəmi tapmaq üçün mən hər birini ayrı-ayrıqda tapmalıyım. Əvvəlcə, a, birinci həddi tapacağım, sonra a, ikinci həddi, sonra isə 3-cü həddi. A, 1-ci hədd nəyə bərabərdir? 2 çıxılsın, 1 bölünsün, 2 vurulsun 1-ə. Bu da neçə eləyəcək? 2-dən 1 çıxandı elədi 1, 2-ni 1-ə vuranda 2. Deməli, A, 1-ci həddimiz 2-də 1-imiş. Keçək, A, 2-ni tapaq. Nə eləyəcəm? 2 çıxılsın, N-in yerinə 2 yazsın. 2 bölünsün, 2 vurulsun 2-yə. Bu da elədi 4-də 0. Əgər kəsrin surəti 0-ə bərabərdir ki, kəsrin qiyməti də 0 olacaq. Bu da bərabərdir. 2 çıxılsın 3, bölünsün 2 vurulsun 3. Bu da neçə eləyəcək? Mənfi 1 bölünsün 6-ya. Deməli, mən ilk 3 həddin cəmini tapmaq istəyirəmsə, 2-də 1 çıxılsın 6-da 1. Bu da bərabərdir. Neçə eləyəcək? 6-da 2, o da bərabərdir, 3-də 1. 6-nı 2-yə böldüm, 3. 6-nı 6-yə böldüm, 1. Da 3 çıx, 1, 2. O da ixtisar geçsə, 3-də 1. Yəni cavab olacaq C variantı. Sonra uşaqlar, keçək 5-ci tapşırıqa. 5-ci tapşırıqda, gördüyümüz kimi 5-ci tapşırıqda A1 bərabərdir 5, AN üstəgəl 1 bərabərdir 2, AN üstəgəl 3. Yəni, hər sonrakı hədd əvvəlki həddin sayəsində tapılır. Bu cür ardıcılıqlara rekurent ardıcılıqlar deyəcəyik. Bizdən isə ilk 3 həddin cəmini tapmaq tələb edir. Bunun üçün mən əvvəlcə, məsəl üçün A1-ci həddi bilirəm artıq. Mən ilk 3 həddi tapmalıyam. Birinci həddim 5-dir. İkinci həddi necə tapacağım? Birinci həddin kömək ilə. Bunun üçün neyin əməliyəm mən? A, 2, yəni n-in yerinə 1 qoysam, mən ikinci həddin qiymətini tapacağım. 1 üstə gəl 1, 2 bərabərdir. Bunu belə ayırıram. 2, n-in yerinə 1 qoyuram axı, olacaq A, 1. Üstə gəlsin 3. İndi mən artıq buradan A1-in qiymətini də bilirəm. 2-ni vuracağım 5-ə. Yəni, A1-in qiymətini yerinə qoyuram. Üzərinə də 3 əlavə eləyəcəm. Bu da elədir 13. Deməli, ikinci həddim 13 imiş. İndi davam edirəm. N-ə 2 qoymaqla neçənci həddi tapmış olacam? 3-cü həddi. Deməli, A3 bərabərdir 2. N-in yerinə 2 qoyuram axı. Üstə gəlsin 3. A2-nin yerinə 13 qoysam, burada vurma işarəsi var. 2 vurulsun 13, üstə gəlsin 3. 26, üstünə də 3 gəlində 29. Deməli, 3-cü həddimdə 29 imiş. Bu 3 həddin cəmini tapıram. Deləyəcək neçə? 47. Yəni, cavab 47 D variantı. Eyni qaydada 6-nı eləyərsiniz. Keçək.
7-ci tapşırığı. 7-ci tapşırıqda ilk n həddin cəmi bərabərdir 2 üstü n çıx 1 üstü gəl 1-ə. 5-ci həddi tapın. Gördüyümüz kimi 5-ci həddi tapmaq üçün ne eləməliyim? Gətirək n-in yerinə 5 qoyaq. Nə alacağım? S5. S5 nə deməkdir ümumiyyətlə? S5 ilk əgər n həddin cəmi s-ndirsə, ilk 5 həddin cəmi də s5 olacaq. Yəni İlk 5 dənə həddin ardıcıl olaraq toplanması. A4, A5. Mənə təkcə nə lazımdır bunların içində? Bir dənə A5 lazımdır. Bunlar lazım deyil mənə. Bu nə deməkdir? İlk 4 həddin cəmi, yəni S4. Mən A5-i tapmaq istəsəm, A5 nə olacaq? S5 çıxılsın, S4. Yəni ilk 5 həddin cəmindən. İlk 4 həddin cəmini çıxsam, yerdə qalan bir dənə hədd A5 bizdən tələb olunan hədd olacaq. A5-ci hədd. İndi mən rahatlıqla artıq S5-i tapa bilərəm. N-in yerinə 5 qoyacağım, S5-i tapacağım. S4-ü də N-in yerinə 4 qoyacağım, S4-ü tapacağım və bunların fərqi mənə A5-ci həddi verəcək. Gəlin bunu yazaq. Deməli, N-in yerinə 5 qoyuram. Mötərizədə yazıram, çünki SN-imiz budur. Düzdür, bir yerdədir. S5 deyəndə 2 üstü 5 çıxılsın 1, üstə gəlsin 1. Bu mənim oldu nəyim? S5-im. Bundan çıxmalıyam S4-ü. Yəni 2 üstü 4, N-in yerinə indi 4 qoyuram. 2 üstü 4 çıxılsın 1, üstə gəl 1. Bu da S4-ümdür. Oldu mu? İndi bu ifadələri sadələşdirək. Bu da bərabərdir. 2 üstü 5-dən 1 çıxanda 4. 2 üstü 4 elədi 16. Üstünə bir yanda 17 çıxılsın. 2 üstü 4-dən 1 çıxanda 3. 2-nin kubu elədi 8. Üstünə də bir gələndə 9. 17-dən də 9 çıxanda elədi 8. Deməli, bizim 5-ci həddimiz 8 imiş. Yəni C variantı. C variantı oldu. Eyni qaydada da burada. İndi gəlin buradan əvvəlcə düstur çıxardıq. Bizdən əgər bizə adi qaydada AN-in düsturu verilsə, desə ki, AN filan düsturdadır. Məsəl üçün, N üstə gəl 1 bölünsün 2. Bu şəkildə verilsə, sizdən 5-ci həddi, 4-cü həddi, hər hansı həddi tələb edirsə, gətirirsiniz N-in yerinə qoyursunuz, hər hansı N-ci həddi tapırsınız. Amma sizə SN verilsə, bu ilk N həddin cəmi deməkdir. Onda mənə SN verib hər hansı N-ci həddi tələb eləsə, onda siz nə edəcəksiniz? SN tutaq ki, 2 üstü N üstə gəl 1 və ya bu şəkildə olsun, fərqi yoxdur. Onda artıq siz N-ci həddi tapmaq istəyirsinizsə, məsəl üçün, onda nə olacaq? A, N-ci hədd bərabərdir. S, N çıxılsın, S, N çıx 1. Bu düsturu özünüz üçün qeyd edin. Məsəl üçün, mən 5-ci həddi tapmaq istədim deyə S5-dən S4-ü çıxdım. Özündən əvvəlkinə qədər. Məsəl üçün, mən A3-ü tapmaq istəsəm, S3-dən S2-ni çıxacam. Oldu mu? Bu qaydada davam edirsiniz. Sonra, keçirik 9-cu tapşırığa. Ümumi həddi bu şəkildə olan ardıcılığın neçə həddi tam ədəddir? Deməli, mən neynəməliyəm? A, N-ci həddin tam qiyməti alması üçün. Əvvəlcə bunu bir az sadələşdirirəm. El eləməliyəm ki, A, N ancaq tam qiymətləri alsın və həmin hədlərin nömrəsini tapacaq. Bunu ayrı-ayrı kəsirlərlə yazsam, N bölünsün N çıxılsın, 12 bölünsün N. Niyə belə yazdım? Yadınızdadırsa, məxrəcləri bərabər olan kəsirləri biz necə topluyurduq? Məxrəc olduğu kimi qalır, surətlər çıxmadı deyil, çıxılacaq burada. Bu da bərabərdir. Bir dəqiqə, mən səhv götürmüşəm. Onu yazıram. Hə, eyb yoxdur. Bu da bərabərdir nəyə? N bölünsün N eləyəcək. 1 çıxılsın, 12 bölünsün N. Deməli, bu ifadənin tam qiymətlər alması üçün mən neynəməliyəm? 12-nin bölənlərini götürməliyəm ki, onsuz da
Bu ifadənin qiymətlərinin tam olmağı mənfi də ola bilər, müsbət də. Amma n-in yerinə mən müsbət qiymətlər qoya bilərəm. Çünki natural ədədlər yaza bilirik biz ardıcıllıqlarda həmişə n-in yerinə. Ona görə 12-nin bölənlərini seçirəm. Məsəl üçün 12-nin bölənləri nədir? 1, sonra 2, sonra 3, 4, sonra 6 və 12. Neçə dənə oldu? 1, 2, 3, 4, 5, 6 dənə bölənimiz var. Deməli, A birinci həddimiz, A ikinci həddimiz, A üçüncü, A 4, A 6 və A 12-ci hədləriniz hamısı tam qiymətlər alacaq. Burada da cavab onda C variantı. Davam edirik. 11-ci tapşırıqda ayın ardıcıllığının 100-ə bərabər olan həddinin nömrəsini tapın. İndi bizim ayınımızın elə bir, yəni n-in yerinə elə bir qiymət qoyacağıq ki, ayının qiyməti 100-ə bərabər olsun. Məqsəd həmin həddin nömrəsinin neçənci hədd olmasını tapaq. Bunun üçün ayınımızın qiyməti nəyə bərabərdir elə? 100-ə. Düzdür, n-in yerinə elə bir qiymət qoyublar ki, cavabı 100-ə bərabər olur. Ayınımızın düsturda bu olduğu üçün bunu bərabər eləyəcəm nəyə? Elə 100-ə. Bu tənliyi həll edək. Deməli, n-in kvadratı bu tənliyi götürdük və həll etməyə başlayaq. N kvadratı çıxılsın 8-in. 100-ü sol tərəfə keçirdəndə 80-dən çıxsam 100-ü eləyəcək mənfi 20. Viet teoreminə görə tapsaq, köklərim 10 və 2-dir, amma cəmmə müsbət 8 olduğu üçün biri mənfi olmalıdır, çünki hasil mənfi ədəddir. Deməli, cəm müsbətdir, böyük müsbət olmalıdır. 10 mənfi 2 və bizdən isə n-in deməli nömrəsi heç vaxt mənfi ədəd ola bilməz, bunu götürə bilmərəm, çünki məsələn, biz sıralama zamanı mənfi ikinci hədd deyirik, xeyr ki, demirik. Amma 10-cu hədd deyə bilərik. Deməli, cavab olacaq 10-cu hədd. O deyilədir A variantı. Keçdik 13-cü tapşırığa. Gördüyümüz kimi bizə ayın ardıcıllığının düsturu verilib və ən kiçik həddini istəyir. Deməli, biz n-in yerinə mümkün olaraq elə bir qiymət qoymalıyıq ki, bu ifadənin qiymətini alınsın 19-un üstünə müəyyən qədər kiçik qiymət gələk ki, mümkün qədər ən kiçik qiyməti gələk ki, bu ifadənin qiyməti də kiçik alınsın. Bunun üçün, yəni bunun qiymətini kiçiltmək üçün n-in yerinə 5.8-ə yaxın olan nömrə qoymalıyıq. Ya n-imiz ya 5-ci həddi, ya 6-cı həddi. Amma 5-ci hədd qoysam cavab eləyəcək 0.8. Düzdür? Və kvadrat onu biraz da böyüdəcək. Yəni 0.64. 19-un üstünə 0.64 gələcəm. Amma n-in yerinə 6 yazsam, düzdür cavab mənfi 0.2 eləyir. Mənfi 0.2-nin kvadratı nə eləyəcək? 0.4. Üzərində 19 əlavə eləsəm mümkün qədər kiçik qiymət aldı. Deməli, n-in yerinə neçə yazmalıydıq? 6. Gəlin, bunu bir də yoxlayaq. Dedik ki, 5.8-in yaxın olan nömrə. Ya n-imiz 6 olacaq, ya n-imiz 5 olacaq. Bu iki qiyməti yoxluyuruq. Onda, A 6-cı həddimin qiyməti nə oldu? 19 çıx, 5.8 çıxılsın. N-in yerinə 6 qoydum, kvadratı. Bu da neçə eləyəcək? 19 çıx deyə üstə gəldi. 19 üstə gəl, bu elədi 0.2, mənfi. Kvadratı 0.4. Nədim 19.4. Amma az 5-i qoyduqda mümkün qədər böyük ədəd alınacaq. Yəni, bu hissənin ən kiçik halı n-in yerinə 6 qoyduqda alınan haldır. Deməli, bizim 6-cı həddimizin qiyməti ən kiçikdir. O da 19.4-dür. Cavab olacaq. A variantı. Bunu bir də o bir halında deyirəm. Səçin 14. A n-imiz neçədir? 13 çıxılsın, 8.4 çıxılsın n kvadrat. Deməli, ardıcıllığın ən böyük qiymət almağını soruşur. Deməli, nə etməliyəm?
Çıxılanın mümkün qədər az olmağını istəyəcəm. Çünki 13-dən müəyyən qədər az ədəd çıxım ki, ayının böyütsün, daha da böyük olsun. Deməli, enin yaxın, yəni bu fərqin mümkün qədər kiçik halı lazımdır. Enə 8.4-ə yaxın nömrələr. Ya 8 ya 9 qoya bilərəm. 8 qoyduqda mümkün qədər kiçik alır. Çünki 0.4, 9 qoyanda mənfi 0.6, kvadrat onu da müsbətləşdirəcək, yenə də böyüdəcək. Ona görə enin 8 halını götürürəm. Yəni A 8-ci həddi bərabərdir. 13 çıxılsın, 8.4 çıx 8-in kvadratı. Bu da neçə eləyəcək? 13 çıxılsın, 0.16, yəni 12.84. O da 14-də cavab olacaq B variantı. Davam edirik. 15-ci tapşırıqda ilk en həddin cəminin düsturu verilib bizə. Bu ardıcılığını 192 bərabər olan həddin nömrəsini tapın. Uşaqlar, burada yadınızdaydısa biz hər hansı, deməli, en həddimizin cəmi düsturu verilib və bizə deyir ki, elə bir hədd var ki, bir A en həddi. O həddin qiyməti 192-dir və bizdən həmin həddin nömrəsini istəyir. Yəni, hansı həddi eyni tələb edir. Mən indi nə edəməliyəm? Yadınızdaydısa, biz əvvəlki tapşırıqlardan birində, 7-ci tapşırıqda belə bir düstur çıxartdıq ki, SN verildikdə hər hansı bir AN həddi necə tapırdıq? AN bərabər idi mi? SN çıxılsın, SN minus 1 düsturu ilə. Düzdür. İndi mən AN-im neçəyə bərabərdir mənim? 192-yə. Bunu bərabər edirəm 192-yə və mən bu ifadənin qiymətini tapmalıyam. Deməli, N-i neynəyəcəm? Yerinə qoyanda yenə də. SN-imiz 4 üstü. Gətirib yerinə bir dəfə N qoyacam. Bir dəfə də N minus 1 qoyacam. Bu hədlərin qiymətlərini də çıxıb 192-yə bərabər edəcəm. N-in yerinə N qoyuram. 4 üstü N çıx 1 alındı. Düzdür. Bu mənim SN çıxılsın. N-in yerinə N çıx 1. 4 üstü N çıx 1. Çıxılsın 1. Bu sizə biraz çətin görünəcək. Baxın, məsələn, 5-ci hədd desəydi, məsələn, S5 çıx S4 olsaydı, 5 qoyacaqdım da yerinə ya da 4 qoyacaqdım ikisini də. İndi N-in yerinə N qoymaqdır bu. Bu, eyni qaydada yazdım. Burada da N-in yerinə nə yazıram? N çıx 1 həddi yazıram. Ona görə bu cür aldım da. N çıxartdım, yerinə N çıx 1 yazdım. İndi bunu sadələşdirirəm. Üstə gəlsin 1. 1-lər islah olundu. Burada N çıx 1 qalıb. Aha, ortaq vuruq nədir burada? 4-ün üstündə N çıx 1. Yadınıza saxlayın. Əgər üslü eynidir də, əsasları eynidir, qüvvətləri fərqlidirsə, qüvvəti kiçik olanı ortaq vuruq çıxardım. N böyükdür, yoxsa N çıx 1, təbii ki, N çıx 1. N çıx 1-i ortaq vuruq kimi çıxartsam, bu bundan, bunun qüvvəti bundan nə qədər çoxdur? 1 vahid. Onda olacaq 4 üstü 1, 1 yazılmır. Çıxılsın, bunun özünü çıxartdığım üçün yerdə qaldı 1. Cavab oldu neçə? 4-dən 1 çıxanda 3. 192-ni 3-ə böləndə neçə qalacaq? 192-ni 3-ə böləndə 6. Bir dəqiqə. 3-ə 6 dəfə 32. Yox, bölünmür axı. 32. 64. Oldu mu? 4 üstü n çıx 1 bərabər 4-ün kubuna. Buradan isə n, deməli, əsaslar eynisə üstlər də bərabərdir. N çıx 1 bərabərdir 3-ə, n deməli, bərabər imiş neçəyə? 4-ə. Deməli, 4-cü həddi imiş ki, A, N. 4-cü həddin qiyməti 192-yə bərabər imiş. Burada da cavab olacaq 15-də B variantı. Keçdik 17-ci tapşırığa. İlk n həddin hasili h-n bərabərdir n faktorial bölünsün 3-ə. Bu düsturla verilmiş ardıcılığın 4-cü həddini tapın. Deməli, mən
N-in yerinə 4 qoysam nəyi tapmış olacağım? İlk 4 həddincə hasilini, yəni H4-ü tapacağım. Bu eləyəcək nə? 4 faktorial bölünsün 3-ə. Düzdür. Amma mənə lazım deyil axı burada ilk 3 hədd. Əvvəlki hədlər mənə lazım deyil. Gəlin bunu əvvəlki tapışırıq kimi yazıq. Məsəl üçün H4 bərabər nəyə? İlk 4 həddin hasilinə. B3, B4 düzdür. Amma mənə tələb elədikləri bir dənə B4. Bu üçü hasil, bunun hasili lazım deyil. Yəni H3 mənə maraqlı deyil. Bunun üçün B4 nəyə bərabər olacaq? B4 bərabərdir. H4 bölünsün H3-ə. Düzdür. İndi mən B4-ü tapmaq üçün H4-ün nəyə bərabərdir? 4 faktorial bölünsün 3-ə. Bəs H3 nəyə bərabərdir? 3 faktorial bölünsün 3-ə. Burada isə 3 ilə 3 məxrəcləri bir-bir ilə aparsaq, qalacaq 4 faktorial bölünsün 3 faktorial. Bu da ilk 4 həddin hasilidir. Bu isə ilk 3 həddin hasili. Cavab eləyəcək nə? 4. Deməli, B4-ümüz 4 imiş. O da 15-də, 15-də yox, 17-də cavab D variantı. Keçdik 18-ə. AK bərabərdir. 1 üstə gəlinsin, K üstə gəl, K kvadratı bölünsün, K vurulsun, K üstə gəl, 1-ə. Burada indi biz ilk N həddin cəmini tapmaq üçün AK-nı biraz sadələşdirək. Bunu necə yaza bilərəm mən? Baxın, biz bunu ayrı-ayrı kəsirlərlə yazmış olsaq, 1 bölünsün, K. K üstə gəlinsin 1, üstə gəlinsin K, üstə gəl K kvadratı. Biz burada bunu ortaq vuruq kimi çıxarsaq, K-nı çıxartsam, yerdə nə qalacaq? K üstə gəl 1, aşağıda da K vurulsun, K üstə gəl 1. Eyni oldu, bu da bərabər oldu deməli nəyə? 1 bölünsün K, K üstə gəl 1, üstə gəlinsin 1-ə. Bunu da sadələşdirərəm. Yəni, ayrı-ayrı məxrəcələrlə yazsam, biz bunu 1 bölünsün, K çıxılsın, 1 bölünsün, K üstə gəl, 1 kimi ayıra bilərik. Deməli, bizim, baxın, ortaq məxrəc eləsən bunları, K vurulsun, gəlin kənarda qeyd eləyək. Baxın, K vurulsun, 1 bölünsün, K çıxılsın, 1 bölünsün, K üstə gəl, 1-i. Ortaq məxrəc eləsən, nə alaraq? K vurulsun, K üstə gəl, 1-i. Yoxa, burada olacaq K üstə gəl 1, burada da K. Bunu buna bölsəm, buna çatmayan, bunu məxrəcinə çatmayan K üstə gəl 1-dir. Surətini K üstə gəl 1-ə vursan, K üstə gəl 1-ə alınacaq. Bunu məxrəcinə çatmayan K-dır, K-nı surətə vursan, çıxılsın K-kalar 7, yenə də həmin ifadə alınır. Deməli, mən bu ifadəni bu cür yaza bilərəm və səhv eləməmişəm, düzgün yazmışam. Keçdik. Bizdən tələb etdikləri ilk N həddin cəmidir. İlk N həddin cəmi nə deməkdir? A1, A2, A3, A4 və s. Üstə gəlinsin AN. Bunların cəmləmək deməkdir. Bunun üçün bizə, əgər hər hansı bir kanıncı həddin düsturu verilibsə, mən burada birinci həddi tapa bilərəm düsturun köməyi ilə. Yəni, mənim birinci həddim nəyə bərabərdir? Kanın yerinə 1 qoymaqla, baxın, düsturum budur. Mən birinci həddi tapmaq istəyirəmsə, K-ların yerinə 1 qoyacağım. Bu ifadənin qiyməti mənim birinci həddimin qiyməti olacaq. Gətirək, yazaq yerinə. 1 bölünsün 1. K-nın yerinə 1 qoyuram. Çıxılsın 1 bölünsün. K-nın yerinə 1 qoyanda. 1 üstə gəl 1, 2 üstə gəlsin 1. Bu mənim üçün nə oldu? Bu mənim üçün A1 oldu. Oldu mu? İndi mən A2-ni yazıram. A2-ni tapmaq üçün K-nın yerinə 2-ləri qoyacağım. Alınacaq 1 bölünsün 2, çıxılsın 1 bölünsün 2-nin üstə gəl 1, 3, üstə gəlsin 1. Bu mənim üçün oldu A2. İndi A3-ü yazıram. Üstə gəlsin, A3-ün yerinə olacaq. K-ların yerinə 3 qoyacağım. 1 bölünsün 3,
çıxılsın, bir bölünsün, 3 qoyanda üstə gəl 1, 4, üstə gəlsin 1-ə. Bu da elədi nə? A3-ümüz. Üstə gəlsin, A-N-i tapsam, K-ların yerinə nə qoyacam indi? Nöqtələri qoyaq. K-ların yerinə indi isə N qoyacam. Yəni, 1 bölünsün, N çıxılsın, 1 bölünsün, N üstə gəl 1, üstə gəlsin 1. Bu ifadə də mənim üçün A-N oldu. İndi gəlin, sadələşdirək. Diqqətlə baxaq burada. Gördüyümüz kimi, birinci hədlə ikinci həd arasında islah var. Mənfi 2-də 1-lə 2-də 1 getdi. Mənfi 3-də 1-lə 3-də 1 getdi. Mənfi 4-də 1 özünün sonraki həddin 4-də 1-lə gedəcək. Və n 1 bölünsün n özünün əvvəlki həddin 1 bölün n-lə gedəcək. Yerdə nə qaldı? 1 birinci mötərizədə 2-dən əlavə alınıb. Amma digər mötərizələrdə 1 dənədir. Əgər mənim n dənə həddim varsa, deməli mənim 1 artıq alınıb deyə n plus 1 dənə 1-im var. Oldu mu? Məsəl üçün, 5 dənə həddim olsaydı, 5 plus 1 dənə 1-im olacaqdı. 6 dənə olsaydı, 7 dənə 1-im. Yəni, bunların hamısının n dənə hədd var deyə n plus 1 dənə bizim nəyimiz var? 1-imiz var. Bunu vururam elə bir sayı vururam 1-ə. O da elə yenə n plus 1 elədi. Keçirəm. Bir dənə qaldı əlimdə. Axırıncı hədd. Çünki bundan islah gedəcək hədd ancaq bundan sonra gələndir. 1 bölünsün n üstə gəlsin 1. İndi bunu sadələşdirək. Bunu mötərizədə yazıb məxrəcinə 1 yazaram. Ortaq məxrəc eləsəm n üstə gəl 1. Böldüm buna, qaldı. N üstə gəl 1 vurulsun. N üstə gəl 1. O da N üstə gəl 1-in kvadratı çıxılsın 1-ə. Deməli, bu da eləyəcək. N-in kvadratı üstə gəlsin 2N. Üstə gəl 1. Çıx 1-imiz də var. Bölünsün N üstə gəl 1. Birlər islah getdi. Qaldı. N kvadratı üstə gəl 2N. Bölünsün N üstə gəl 1. 1 yazın. Sonra... Deməli, burada cavabımız oldu. D variantı. İndi özünüzdə diqqətlə baxın. Bu, 1-dir, yaxşı düşmədi. Keçək 19-cu tapşırığa. Gördüyümüz kimi, bizə SN-in düsturu verilmişdir. SN bu şəkildə ifadə olunmuşdur. N böyükdür 1-dən və 192-dən kiçik hədlərinin sayını soruşur. Yadınızda saxlayın. Əgər bizə 192-dən kiçik hədlər, ümumiyyətlə, hədd sözü varsa, burada AN-dən söhbət gedir. Deməli, elə bir AN var ki, onun hədləri 192-dən kiçikdir. Deməli, deyir ki, hansı hədlərdir 192-dən kiçikdir? AN kiçikdir 192. Bunu həll edəcəyik. Bunun üçün bizə verilmiş ardıcılığa diqqətlə baxaq, daha doğrusu düstura. SN minus 1-i sol tərəfə keçirsəm, SN çıxılsın, SN minus 1 bərabərdir. 3 vurulsun, nəyə? 2-nin üstündə N kvadratı çıxılsın, 10N üstə gəl 27-yə. Yəni, burada da gördüyümüz kimi, bu bizə nəyin düsturunu verir? AN-in düsturunu düzdür, bu əvvəlki tapışıqlarda da eləmişdik. AN. Doğrudan da. AN nəyə bərabər imiş bu ifadəyə? Və bizə deyir ki, 192-dən kiçik hədlərin sayını tapın. Deməli, AN-lərimiz də, yəni bu ifadənin qiyməti də kiçikdir. Nədən? 192-dən. Biz bu bərabərsizliyi həll edəcəyik. Oldu mu? İndi gəlin həll edək. Hər bir tərəfi 3-ə bölə bilərəm. Çünki bərabərsizliyin hər bir tərəfini müsbət bir ədədə bölsə işarə dəyişmir. Qaldı nə? 192-ni 3-ə bölsək, eləyəcək 64. 64 isə nədir? 2 üstü necə deməkdir? 4 deməkdir. Yox, 2 üstü 6 deməkdir. Özünüz kənarda bölün. 100 bundan bu ixtisar gedir, yerdə qalır 64. 64-də 2 üstü 6 kimi yaza bilərəm. Əsaslar nədir? Əsas vahiddən böyük olanda üslü funksiyalar mövzusunda keçəcəksiniz bunu. Daha doğrusu keçmirsiniz bəlkə də. Bunu mən əsaslar eynidirsə, onda üslər də bə
bərabərsizliyi ödəyir, yəni işarə kiçikdir, elə olduğu kimi yazıram. Altını sol tərəfə keçirdəndə hansı ədədlərin hasili 21-dir, 7 və 3-ün. Deməli, bu bərabərsizliyin həlli nə olacaq? 3 ilə 7-nin arasında mənfi, müsbət və bizdən isə mənfini istəyir. 3, 7 olacaq cavabımız. Deməli, bizim ayinimiz hansı ədədlər ola bilər? A4, A5 və A6. Deməli, mənim 3 dənə həddim ola bilər ki, onların sayı 192-dən kiçikdir. Cavab A variantı. Keçək 20-ci tapşırığa. İlk n həddin cəmi bu düsturla verilən ardıcıllığın 62-yə bərabər olan həddinin nömrəsini tapın. Deməli, biz burada 62-yə bərabər olan həddi soruşursa, deməli, ayinimiz neçəyə bərabərdir? 62-yə. SN düsturu veriləndə SN-in ayin ilə bağlı düsturu nə idi? Ayin bərabər idi, SN çıxılsın, SN minus 1. Bu tapşırığa aid 15-də yenidən işləmişdik. Təkrar edirəm. Deməli, mən SN-in düsturunun yerinə bu düsturu yazacağım. N-i qoyuram da, elə bilin ki, oldu nə? 3N-in kvadratı üstə gəl 5N. Bu mənim SN-imin düsturudur. SN minus 1-i isə gətirib N-in yerinə yazacağım. Çıxılsın, 3 vurulsun. Məsəl üçün, mən hər hansı bir N-inci həddi tapanda N-lərin yerinə qoyuram. Burada da mənim N çıx 1-inci həddimin nömrəsi N-in yerinə N çıx 1-in kvadratı üstə gəl 5 vurulsun. N çıx 1-i yazıram. Bu da mənim nəyim oldu? SN minus 1-ci həddim. Bunun qiyməti neçəyə bərabərdir? Bu ifadənin qiyməti 62-yə bərabərdir. Bu ifadəni sadələşdirək. Alınacaq burada nə? 3N-in kvadratı üstə gəlsin 5N. Ötərzədə yazaq, çıxılsın. İndi bunu sadələşdirməliyəm. Sadələşdirsəm, alacağım nə? 3 vurulsun. Bunun açılışı N kvadratı çıxılsın 2N üstə gəlsin 1. Çıxılsın 5N. Çıxınıyə üstə gəlsin 5N. Çıxılsın 5. Vurdum. Bərabərdir 62-yə. İndi baxın. Bunu vursam, bunu yerində saxlayıram. Açaq artıq. 3N kvadratı üstə gəl 5N. Çıxılsın. Həm vuracam mötərzi, həm mənfiyə görə də dəyişəcəm. Burada diqqətli olun. 3N-in kvadratı üstə gəlsin 6N. 3-ü 1-ə vuranda müsbət. Qarşıda mənfi var. Mənfi 3. Üstə gəlsin. Onda işarə dəyişir. Mənfi 5N üstə gəlsin 5. Bərabərdir 62-yə. İslahlarımızı eləyək. 3N kvadratından bu getdi. 5N-də bu getdi. Qaldı nə? 6N. Burada isə üstə gəlsin 2. Sağ tərəfə keçirdən də eləyəcək 6N bərabərdir. Elə bilin ki, bu elədir müsbət 2. Böyükdən kiçik çıxıb böyüyün işarəsini yazıram. 62-dən 2 çıxanda eləyir 60. Deməli, n bərabər imiş 10-a. Mən 10-cu həddin nömrəsi imiş ki, qiyməti 62-yə bərabər imiş. Onda eləyəcək 20-də y variantı. Keçək 21-ci tapşırığa. Düsturu ilə verilmiş ardıcıllığın buna bərabər olan həddin nömrəsini tapın. Deməli, neynəmək lazımdır? Bu ifadəni qiyməti elə bir n var ki, onda ifadəni n-i bura qoyanda düsturdan cavab 15-də 16 alınır. Yəni, bunu bərabər verirəm 15-də 16-ya. Yəni, 21-də 3-n üstə gəl 1 bölünsün, 2-n üstə gəl 5 bərabər olmalıymış 15-də 16-ya. Çarpaz vuraram. Onda nə alacağım? 15 vurulsun, 3N üstə gəlsin 1, bərabərdə 16 vurulsun, 2N üstə gəl 5-ə. Amma bir dənə diqqətli olaq ki, N fərqlidir, mənfi 2, onda 5-dən. Deməli, buradan
Mən nə alacağım? 45N üstə gəlsin 15 bərabərdir 32N üstə gəlsin 15-i 16-nı 5-ə vuranda 80. Sol tərəfə keçirsəm 45N çıxılsın 32N bərabərdir 15-i sağ tərəfə atsam buradan alacağım 13N bərabərdir 65-ə N də bərabərdir 5-ə. Deməli N-in həddi 5 imiş. Bu da isə açıq sualdır. Sonra 22-də eyni qaydadadır. Keçə 23-ə. Ardıcıllığımız verilmişdir. AN çıx, AN minus 1 bərabərdir 22 olar. N-in hansı qiymətində? Bu da bayaqki tapşırıqlar kimidir. Yerinə qoyub həll edirsiniz. İstəyirsiniz üstə göstərir. Baxın. Yaxşı yazıq. 23-də. Deyəsən səsim batdı. Deməli burada biz n-in yerinə düsturunu yazıram. A-n-imiz deməli nə imiş? N-in kvadratı üstə gəl 5-n çıx 7. N çıx 1-in yerinə isə düsturlarda yerinə qoyuram. N-lərin yerinə n çıx 1 yazsam nə alacağım? N çıx 1-in kvadratı üstə gəlsin 5 vurulsun. N çıx 1 üstə gəl çıx 7 düsturu düz yazmaq lazımdır. O da bərabərdir 22. Bu ifadəncə sadələşdirərsiniz. Yəni eyni tip tapşırıqlarda sadəcə sadələşdirmək lazımdır. Eyni qaydada 24-ü 25-i yerinə yetirirsiniz. Çünki bu tip tapşırıqların həllinə baxmışıq artıq. Keçək 26-cı tapşırığa. 26-da gördüyümüz kimi bizə A1 və A2 veribdir. Bu hədlər müsbətdir və azalan ardıcıllığın hədləridir. X-in ala biləcəyi tam qiymətlərin cəmini tapın. Deməli, 26-da A1-imiz bərabərdir X çıx 3-ə. A2-imiz isə bərabərdir 10 çıx X-a. Və bunlar azalan ardıcıllığın hədləridirsə, və onda deməli A2-dən A1-i çıxsaq, nəticə mənfədətdir. Gətirək hədlərin qiymətini yerinə yazaq. A2-nin yerinə 10 çıx X yazsam, çıxılsın. A1-in yerinə isə X üstə gəlsin 3, diqqətli olaq. Çox axşaqlar götürür, mənfi də yazır. Olmaz. Mənfi varsa çıxıramsa işarəni dəyişin. Əgər hər dəfə səhvə yol verirsinizsə, mötərizi də yazın. Ehtiyac yoxdur birbaşa yazmağa. Kiçikdir nədən? Sıfırdan. İndi buradan aldım. 10 və 3-ün cəmi 13 çıxılsın 2x. Kiçikdir nədən? Sıfırdan. 2x böyükdür. Bu tərəf sağ tərəfə keçirsəm. Böyükdür nədən? 13-dən. Deməli, x böyükdür 6, onda 5-dən. İndi baxın. Bizə həm də şərtdə deyirdi ki, hədləri müsbətdir. Deməli, bu hədlər müsbətdirsə, biz x-a 6-dan böyük, yəni 7 verə bilərik, 8 və s. qiymətlər verə bilərik. Amma məhdudiyyət olacaq. Niyə? Çünki bu hədlərin müsbət qiymət alması üçün x-a 7 verə bilərəm, bəli, müsbət eləyir. 7 versəm, bəli, müsbət eləyir. 8 verə bilərəm, bəli, 8 çıx 3 müsbət eləyir. 10 çıx 8 də müsbət eləyir. 9 bəs. 9 qoysaq, müsbət, müsbət, amma 10-a gələndə 0 eləyir. Bizə isə müsbət sözü verildiyi üçün biz artıq 10-cu həddi götürə bilmərik. Deməli, 7, 8, 9. Bu hədlərin nəyini istəyirdi? Bizdən ardıcıllığın hədləridir. X-in ala biləcəyi qiymətlərin cəmini tapın. Bunların cəmi də eləyəcək 24. Eyni qaydada 27-ni yerinə yetirərsiniz. Yenə də burada da deyir ki, azalandır. Yenə A2-dən A1-i çıxacaqsınız, kiçikdir 0 yazacaqsınız. Sonra isə aldığınız qiyməti gətirib yerinə qoyun ya da baxacaqsınız ki, 11-dən kiçik hədlər olsun ki, nəticəmiz müsbət alınsın. Keçək 28-ə. 28-də cədvəldə verilmiş ifadələrdən hansıların hər hansı ardıcılığın düsturunun ola biləcəyini və ya ola bilməyəcəyini qeyd edin. Olar ya da olmaz yazmaqla tapşırığı fikrinizi əsaslandırın. Deməli, baxaq.
Bizim ardıcıllığımızın elinci həddi en üstə gəl 3 ola bilərmi? Gördüyümüz kimi, bizə nə verilib? Kəsr verilib. Kəsrin nə zaman mənası var? Kəsrin məxrəci sıfırdan fərqli olduqda. Deməli, enin hansı qiymətində kəsrin mənası olar? Enin 3-dən, mənfi 3-dən fərqli qiymətlərində. Çünki mənfi 3-dən başqa istənilən qiyməti qoysaq, bu ifadənin, yəni bu kəsrin həmişə mənası var. Deməli, bəs mənim enci həddim bu düstur ola bilərmi? Ola bilər. Niyə? Çünki bu hədlərin içində, məsəl üçün, ardıcılığımızın içində mənfi 3 nömrəsi yoxdur. Yəni, mən A mənfi 3 nömrəli həddi tapsam, onda hə, deyərəm ki, belə bir həddən danışa bilmərəm, çünki mənfi 3 onsuz da yaza bilmirəm. Amma mənim nömrələməm heç vaxt mənfi ədədlər üzərində olmadığı üçün biz ancaq müsbət ədədlər üzrə nömrələmədən danışırıq, məsəl üçün, sayarkən, əşyaları sayarkən natural ədədlər üzrə danışırıq, düzdür, müsbət ədədlər üzrə nömrələyirik, heç vaxt sıfırdan başlamırıq, mənfi birdən başlamırıq. Ona görə, yəni bizim nömrələrimizin içərisində, nömrələmələrimizdə mənfi 3 olmadığına görə bizim bu tip ardıcıllığımız var, yəni olar. Oldu mu? Keçdik bura. Bizim məxrəcimizin nə zaman mənasız, mənası olar? Enin 2-dən fərqli qiymətlərində, yəni mənim kəsrim 2-dən başqa istənilən qiymətində mənası var. Amma A2 nömrəli hədd bizə lazım olduğu üçün belə çıxacaq ki, mən ardıcıllığı nömrələsəm, yazsam A1-ci hədd, enin yerinə 1 qoyub qiymətini tapacaq. Amma A2-ci həddə çatanda enin yerinə 2-ni yaza bilmirəm axı. Enin 2-dən fərqlidir. 2-ni atacağım. A3-cü həddi, 4-cü və s. Bu cür yazacağım. Amma axı bu cür ardıcıllıq da ola bilməz. Ardıcıllıq nəyə demişik? Ardıcıl olsun da, yəni bütün hədləri natural ədədlər üzrə. A1, A2, A3, A4 və s. Yəni onların içində də A2 olmayandan sonra bu artıq ardıcıllıq olmayacaq axı. Ona görə bu düsturla verilmiş düstur bizim ardıcıllığımızın aynıncı həddi olmaz. Geçək. Gördüyümüz kimi 7 bölünsün n kvadratı çıx 5. Bu nəyə bərabərdir? Məxrəcimiz nədən fərqli olmalıdır? Məxrəcimizi mənasız eləyən qiymətlər n fərqlidir. Kök altı 5-dən n fərqlidir. Mənfi kök altı 5-dən. Niyə? Çünki bunu götürəcəm. Kənarda n kvadrat çıx 5 tənliyini həll edəcəm. N kvadrat bərabərdir 5. Çox vaxt götürürsünüz. N kvadrat bərabərdir. Kök altı 5 yazırsınız. Amma kökün birini artıq itirirsiniz. Buna görə müsbət mənfi kökdə 5 yazılmalıdır. İndi baxın uşaqlar. Bizim nömrələmələrimizin içərisində kök altı 5 nömrəsi var, yoxdur. Mənfi var, kök altı 5 var, yoxdur. Deməli, bu cür bizim enci həddimizin düsturu ola bilər. Bu da olar. Keçdik bura. Məxrəc nədən fərqli olmalıdır? Bərabərdir 0, n kvadrat bərabərdir 16, n də bərabər nəyə? Müsbət mənfi 4-ə. Çünki müsbət 4-ün də kvadratı 16-dır, mənfi 4-ün kvadratı 16-dır. Və n heç vaxt müsbət 4-lə mənfi 4 ola bilməz. Və nömrələmələrin içərisində 4-cü nömrədə olduğu üçün, yəni A4-cü həddi artıq mən yaza bilməyəcəm. Ona görə bu cür ardıcıllıq olmaz. Eyni qaydada özünüz 29-u da yerinə yetirərsiniz.